Adamı uğru koydular. Ne uğrusunuz siz? Siz Kulya da ləkəsiniz, Rövşənə də ləkəsiniz, Bəxtiyara da, Hikmətə də, Mamedə də ləkəsiniz siz. Ulduz qoy, sən kim ixtiyar verir çiyninə ulduz çəkirsən? Hansı adamı çəkirsən o Forsakon işarəsini qoysan çiyninə? Ay sen o, bütün Azerbaycan versin neslinin ağzına. Beni öğreden varsa, kimse... babanın da çoğuruna sokun, sen de ağzına sokun. Kız gider buradan. Geç dolağın biri, geç dolağın. Kötü çatı, bir de Cürstan'a geç. Bir de Cürstan'a geç, mazen.